Məncə ağzıma gir. Ay salam əleykum, gəl. Zümrüd rezidensdəyik. Bir otaqdan iki otağa düzəlmə 60 kvadrat metrlik şəhərə bomba bir dənə görünüşü olan mənzil təqdim eləyirəm. Tam əşyalıdır, kupçalıdır, ipotekaya yararlıdır. Paltar yuyan, xaladelnik, soyuducu, TV, stol, stul, nə bilim, kondisioner, hər bir şeyi hazırdır. Bir dənə eyvana çıxaq. Belə bir geniş eyvanı var. Burada inanırsan, qəşəng bir stol, stul qoyub oturmaq olar da. Ən azı bir 6 nəfər otura bilər burada. Görünüşü göstərdik. Nəsə, girək indi biz mətbəxin daxili ilə ətraflı tanış olaq. Divanlardır. Divanlar. Bir dənə divan var, 4 dənə divan deyirəm mən. Stipolumuz var, soyuducumuz var, mikrodalğalı sobamız var, paltar yuyanımız var. Bax belə bir ləzzət ətirimiz var. Bura haradır? Sanitar qovşağımızdır. Bir dənə bunu söndürürəm, elə də bir görünüşü var. Və burada isə əsas istirahət eləmək üçün haradır? Yataq otağıdır. O da gözəldir. İşıqları da gözəldir. Bax belə bir dolabı var, dərin dolab. Bunun bir dənə enliliyinə baxın. Balaca deyil ha, enli dolabdır. Bir dənə açım belə göstərim. Bura, bura. Və gəlirik, ətraflı məlumat verdik. Didi ərazi haradır? Heydər Əliyev mərkəzinin düz yaxınlığı Zümrüd Rezidens. 18 mərtəbəli binanın 15-ci mərtəbəsi 60 kvadrat metrdir. Bir otaqdan iki otağa ideal düzəlmə mətbəx studiya 270 min manat deyilir. Qiymətdə endirim olunacaq. Mənim adımla gəlsək, babat endirim olunacaq. Məncə ağzıma gir.